Sumqayıt şəhərində aparılan geniş miqyaslı yenidən quruma, abadlıq və yaşıllaşdırma işləri davam etdirilir. Yaşıllıqların qorunması vacib məsələlərdən biridir. Məhz buna görə də şəhər ərazisində yaşıllıqların qorunması və artırılması daim diqqət mərkəzində saxlanılır. Şəhər İcra Hakimiyyəti tərəfindən mikrorayon və məhəllələrdə yaşıllıqların artırılması məqsədi ilə müxtəlif növdə ağaclar əkilir. Bu dəfəki ağac əkmə aksiyası İnşaatçılar küçəsi və Nəsimi adına Mədəniyyət və İstirahət parkında təşkil olundu. İlk növbədə əkin üçün ayrılan sahələrdə səliqə səhman yaradıldı. Əkilən hər bir ağaca lazımı aqrotexniki qulluq göstərildi, suvarıldı və gübrələr verildi. Kampaniya çərçivəsində əsasən şəhərin iqlim şəraitinə uyğun olan ağacların əkininə daha çox üstünlük verilir. Nəticədə əkilən ağaclar hava şəraitinə tez uyğunlaşır və böyüməyə başlayır. Qeyd edək ki, İnşaatçılar küçəsi və Bakı-Quba yoluna ümumilikdə 3000 ədəd müxtəlif növdə ağaclar əkilib. Nəsimi adına Mədəniyyət və İstirahət parkında isə ümumilikdə 110 ədəd şam ağacı əkilib. Görünüşlər çərçivəsində İnşaatçılar küçəsində təmizlik işləri də görülüb. Əraziyə cəlb olunmuş texnika vasitəsilə tullantılar daşınıb. Sumqayıtda ekologiyanın mühafizəsi, bu sahədə görülən işlərin kəmiyyət və keyfiyyətinin yüksəldilməsi, mövcud problemlərin həlli istiqamətində mühüm tədbirlər həyata keçirilib. Bəzi kolları həmişə yaşıl, həmçinin digər ağacların əkilməsi, müntəzəm olaraq onlara qulluq edilməsi diqqət mərkəzində saxlanılıb. Ekoloji tarazlığın qorunmasında müstəsna rola malik olan yaşıllıq zolaqlarının bərpası və artırılması istiqamətində aparılan işlər prioritet vəzifəyə çevrilib. Abbasova, Elbrus İsmailov, Dünya TV.